Azərbaycanda böyük rezonans doğuran Nərmin işi ilə bağlı ciddi müzakirələr davam edir. İlkin Süleymanov cinayetkar qismində həbs edilsə də, əsl cinayetkarın hələ də azadlıqda olduğuna dair tutarlı argumentlərə söykənən fikirlər var. İddialarla bağlı mərhumun atası Şərif Quliyev Şərqaza danışıb. O bildirib ki, yayılan bütün xəbərlər yalandır. Bütün iddiaları qarşı tərəf qaldırır. Hamısı onların günahıdır. İlkinin qardaşı Adil Süleymanov qardaşıma yaxınlaşıb deyib ki, gəlin bu işi bir yerdə həll edək. Bunlar kimdir ki, iş həll etsin? Bu işi dövlət artıq həll edib. Dövlət Təhlükəsizlik Xidməti Daxili İşlər Nazirliyi, Baş Prokurorluq, Prezident Administrasiyası bu dört qurum bu işlə məşğuldur. Onda bu qurumlar yalan danışır, yalan danışan ictimaiyyəti aldanan qarşı tərəfdir. Müxtəlif YouTube kanallarında çıxıb yalan danışırlar. Günahkar ilkindir və bu işdə onun bacıları və anasının əli var. Xatırladaq ki, Tovuz rayonunun Dondarquşçu kənd sakini Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb, onun meyti 2020-ci il yanvarın 6-sında yandırılmış halda tapılıb. 2020-ci il yanvarın 10-da isə hadisəni törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov saxlanılaraq istintaqa cəlb edilib.